Ümumiyyətlə bir insanda 10 milyon sevginin birləşməsi necə hissdir? Nə bilim, valla o hissləri bildirmək olmur. Mən sizə bir söz deyim, sizin o əlinizdə tutduğunuz əsa var ha. Bax o Azərbaycan xalqıdır. Hər zaman sizə dayaqdır. Tabii, borcumuzdur. Borcumuzu yerinə yetirir sadəcə. Yani ayaq boş şeydir, ayaq qurbandı xalqa. Ayaq qurbandı torpağa. O qol tək sizin qol deyil, 10 milyon Azərbaycan xalqının vuran qoludur. Sağ olun, Allah razı olsun. Bilirəm, başa düşürəm, yaşasın Azərbaycan xalqı. Sizin əliniz həm də dəmir yumruq əməliyyatının dəmir yumruğudur. Bəli, Allah işin əziz olsun. Yəqin ki. Çox sağ olun, minnətdarım sizə hər şey üçün. Qarabağ Azərbaycandır. Çox sağ olun. Onlar vətən müharibəsində yaralanan şanlı vətənin qəhrəman övladlarıdır. Hazırda dövlət başçısının tapşırığına əsasən ən müasir avadanlıqlarla təchiz edilən xəstəxanalarda, hospitallarda müalicələri davam etdirilir. Qazilərimizin bir qismi silahlı qüvvələrin baş klinik hospitalında müalicə alır. Kimisi əvvəl mebel ustası, dönərçi, kimisi riyaziyyat müəllimi, kimisi isə bərbər olsa da hamısı vətən uğrunda hüququndan keçən əsgər olub qəhrəmanlıq tarixi yazdı. Fikirlərini isə Real TV ilə bölüşdülər. Necə hissedir? Da süper. Çox sağ olsunlar, yaxşı baxırlar. Allah canlarını sağ olsun. Şükür, bugün bizə çox şükür. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə də inşallah sağ salamat evlərinə, valideynlərin yanına gözsün inşallah. Goranboy Şəhərçisoğlu Orta Məktəbi Riyaziyyat İnformatika müəllimiyəm. Özüm könüllü 1 oktyabrda Goranboy Bankamat tərəfindən gəlmişəm. Üçündən dördündən keçən gecə döyüşdə tərtər istiqamətində avtomatik, yəni gülləsi tərəfindən vurulmuşam. Çox pis vəziyyətdə gəlmişdim. Mən böyrək itkisinə yəni məruz qalırdım. Mən böyrəyimi şəxsən 5 dəfə dializ elədilər, böyrəyimi geri qaytardılar. Ayağımı mən birinci bura gələndə dedim ki, mənim ayağım kəsilməsin. Mənim ayağımı yəni kəsmədilər. Fiksator qoydular. Sağ salamat. İndi inşallah mən evə qayıdacağam. Kəlbəcər istiqamətində döyüşlərə gələndə, yəni tapşırığımız Kəlbəcər idi. İki təpəni götürmüşdü, üçüncü kənd, elə bir kənd idi. İki təpə götürdü, iki kənd götürdü, üçüncü təpəni götürəndə orada yaralanmışam. Yəni yaralandığım an, yəni şeydi, biz necə? Birinci minyat düşdü, qəlpələ tutdu. Yəni qəlpə tutdu, hiss eləmirdim şey. Ayağım yəni isti-isti idi. Durdum, yeni getirdim, manqanı getirdim irəli. Bir də gördüm, qaçırlar, ancaq qaçırdılar. Qaçırdı, biz arxasınca atırdıq. Bir dəmə biləyəm ki, yəni 18 kəlmə şəhadət gətirdim. Gözlərimi yumuşdum, 18 kəlmə şəhadət gətirdim ki, yəni şəhid olun da, şəhid olun mədim. Yəni çox arzum idi ki, şəhid olun. Onun üçün bütün dostlarım orada bilir ki, demiş kimi qayıtmağa fikirləşmirəm. Mən torpaqlarımızı alıb şəhid olacağım demişdim, şəhid kimi qayıtacağım. Elçin, sən bizim qazimizsən, sən bizim fəxrimizsən, qürurumuzsan, başımızın tacısan. Özünü necə hiss eləyirsən? Şükür, normalam. Şükür bugün, əvvəlki günlərə baxan hiss eləyirəm ki, düzəlməyə doğru gedirəm. Yaxşıyam. Onlar həm də vətənin həkimi, xalqın müəllimidir. Əlindəki silahla tarix dərsi keçib, vətən yarasını sağaltdılar. İndi isə öz yaralarının sağalmasını gözləyirlər. Özünüzü necə hiss eləyirsiniz? Harada döyüşmüsünüz? Harada yaralanmışsınız? Mən Bərdə rayonunda yaralanmışam. Bərdə ayın 28-i düşmən tərəfdən gələn raket nəticəsində orada yaralanmışam. Ayın 28-i, yəni belə. İndi hal-hazırda yaxşıdır vəziyyət, şükür Allaha. Füzuli rayonun azadlığı uğrunda gələn döyüşlərdə iştirak etmişəm ilk gündən. Yəni ayın 27-i, sentyabrın 27-sindən. Elə oktyabrın 14-ü də Füzulidə yaralanmışam. Ayağımdan və qolumdan. Güllə yarası. Hər ikisi güllə yarasıdır. Əməliyyat olmuşam. Ayın 19-u burada. Hospitalda. Necə hiss edirsiniz? Şükür Allah. Yaxşıyam. Qolumdan da sinir əməliyyatı olmuşam. Allah həkimlərimizdən razı olsun. Döyüşmüşəm Füzuli Cəbrayıl istiqamətində. Yaralanmışam Cəbrayılın Kürdlər kəndində. Füzulinin Qarğabazar kəndinə doğru müşahidə edən zaman. Top mərmisi nəticəsində ayağımın sol baldır hissənin 3-də 1 hissəsi defekti, sol öncü simonizasiya zədələnməsi, çox sayılı qəlpə yarası, sağ
bazı sümüyü zədələnməsi və radiasiyonu zədələnməsi zədəsi almışdım. Sağ olsun həkimlərimiz, sağ olsun tibb bacılarımız. Eyni zamanda onlar vətəni göz bəbəyindən çox sevən qəhrəmanlardı. Yanımıza sinariyyat düşdü. Yəni mən uşaqlar da düzdür yaralanan oldu, mən də gözümdən yaralandım. Yəni görməm indi şükür Allaha biraz da olsa yaxşıdır, görə bilirəm. Siz həm də vətəni göz bəbəyindən çox sevən igidsiniz. Bəli. Vətən ümumiyyətlə bizim üçün hər şeydir. Vətən bizim üçün candır. Vətən valideynlər hər bir şeydən əzizdir. Həzrəti Peyğəmbər sallallahu əleyhi və səlləm hədisi olduğu kimi vətəni sevmək imandandır. Bizə də bu iman öz valideynlərimizdən gəlir və vətəni nə cür sevməyimizi öz valideynlərimiz və məktəbdə və ilaxir öyrədiblər, bilirik. Və onu biz qəlbən hiss edirik. O ki qaldı hərbi həkimlərin, qazilərin səhhəti haqqındakı fikirlərinə. Düşmənə sarsıcı zərbələr vuran qazilərə xidmət etmək bizim üçün şərəfdir. Burada çox fərqli döyüş yolu keçmiş insanlarla, qazilərlə, döyüşçülərlə rastlaşdıq. Onlardakı qəhrəmanlıq, onlardakı mərdlik, onlardakı əzimlik, onlardakı döyüş ruhunu gördük və bir daha bu xalqın necə yenilməz olduğunu şahid olduq. Hal-hazırda müalicə olan qazilərimiz çox yaxşıdır, vəziyyətləri sağalıblar. Bura gəldiklərində onlar çox qan itirmişdilər, çox zədələnmişdilər, gözlərində ağrılar vardı, bir neçə əməliyyat keçirdilər, bir neçə müayinələrdən sonra onlar yaxşılaşdılar. Müharibədə xəsarət alan, xalqda cəsarət yaradan, düşmənə əsarət yaşadan da əsgərdir. Min bir məhəbbətlə vətənini sinəsində məkan tutan bu qəhrəmanların üzərinə indi növbəti missiya düşür. Tezliklə sağalmaq.